Aktuallığını qış ayları gəldikdən bəri itirməyən qızılca xəstəliyi ilə bağlı son doğuran məqamlar artır. Belə ki, onu bəzən su çiçəyi və mövsümü qripdən ayırmaqda çətinlik çəkilir. Bu qədər bənzəyən xəstəliklərin bir-birindən əsas fərqləri nələrdir? Fərqləri göstərməyə çalışmışıq. Baxaq. Xəstəliklərin hamısında demək olar ki, simptomlar eynidir. Hərarət, quru öskürək, halsızlıq və əzəl ağrıları. Hazırda dünyada yayılmaqda davam edən qızılca xəstəliyinin də əlamətləri elə buna bənzərdir. Mütəxəssislərin sözlərinə görə onu fərqləndirən cəhət bədəndə qırmızı ləkələrin yaranmasıdır. Bu ləkələr yoluxma prosesi baş verdiyi ilk gün deyil, 3, bəzən isə 4 gün sonra görünməyə başlayır. Nəzərə almaq lazımdır ki, qırmızı ləkələr başqa bir xəstəlik, yəni su çiçəyi üçün də xarakterikdir. Hər kəsdə qızdırma ilə başlaya bilər, amma su çiçəyi səpkilər artdıqca qızdırma başlayır artmağa, daha da pik həddə çatmağa. Qızılcada isə tam fərqli. Səpkilər ortaya çıxandan sonra artıq qızdırmalar səngiməyə başlayır. Öncə qızdırma olur, sonra səpkilər ortaya çıxır. Və qızılcada səpkilər üzdən başlayır, bədənin bütün nahiyələrinə qədər yayılır, daha çox da bədəndə olur. Su çiçəyində isə daha çox bədəndən başlayıb digər orqanlara doğru hərəkət artmağa davam edir. Səpkilərin quruluşunda da fərqlər olur. Belə ki, su çiçəyi xəstəliyində görülənlər daha çox ağ uclu və suluq formasında, qızılcada görülənlər isə qırmızı ləkələr şəklində özünü biruzə verir. Digər fərqlərə gəlincə, qızılca xəstəliyində su çiçəyindən fərqli olaraq gözdə konyunktivit, qızarma, yandırma, ağrı şikayətləri və bezdirici, boğucu öskürəklər olur ki, bu əlamətlər su çiçəyində olmur. Yüksək temperatur 5-7 gündən çox davam etdikdə, hərarət salıcı dərmanlara tabi olmadıqda, kəskin zəiflik, halsızlıq, təngə nəfəslik, boğulma halları müşahidə edildikdə insanlar qızılca virusuna yoluxduqlarından narahat olurlar. Ancaq bu hər zaman belə deyil. Kəskin respirator xəstəliklərində əlamətləri buna bənzər olur. Mövsümi qriplə qızılca virusunda hər nə qədər simptomlar bənzəsə də fərqli cəhətlər var. Mövsümi qrip xəstəliyində də boğaz ağrısı var. Şeydə də, qızılca da boğaz ağrısı var. Bunu ayırd etmək üçün mütəxəssisin boğazına baxmaq lazımdır. Qızılca xəstəliyində daha çox koplik ləkələr dediyimiz qüsur ləkələr olur. Ona görə də ilk etaplarda bunu bundan fərqləndirmək olar. Qızılca xəstəliyindən ölüm halları daha çox uşaqlar arasında görülür. Uşaqlarda qızılca səbəbindən sətəlcəm və ensefalit kimi daha ağır fəsadlar baş verə bilər ki, bu da sağlamlıq üçün ciddi təhlükə yaradır. Xəstəlik immunitet sistemini müvəqqəti olaraq zəiflədə bilir. Bu da az yaşlıları digər infeksiyalara daha həssas edir. Bu səbəbdən vaxtında diaqnozun qoyulması ağırlaşmanın qarşısını ala bilər.